Tenliği halledin. Yüksek dereceli bir tenliği belirleyin. Mötercide de x kuvvet üstü değer 2, x değer 10 üstünde 3, üst değer 2. Mötercide de x kuvvet üstü değer 2, x üst değer 10, üst değer 10 beraber değil x'a. Bu tenliğe fikir verirsek burada mötercide olan ifade sanki mötercinin içerisinde olan ifade mötercinin haricinde de tekrar aranır. Yani x kubu burada birinci head, bu mötercide bir head gibi baksa bunun kubu üst değer burada 2x yine de mötercinin içerisindeki head'in 2 misli üst değer burada 10 burada da 10. Buna göre yaxşı olar ki böyle bir əvəzləmə edək. Məsələn belə bir əvəzləmə edək. İlk mötərizənin içərisində olan ifadəni x kubu üstə gəl 2x üstə gəl 10-u bir y-nə əvəz edəcək. Onda tənliyimiz alar belə bir şəkil. Əgər bu mötərizənin yerinə y yazsaq, y kubu üstə gəl 2y üstə gəl 10 bərabər x-a. Əgər bu əvəzləməmizi də bura əlavə edəsək, x kubu üstə gəl 2x üstə gəl 10 bərabər y. Belə bir sistem alırıq. İndi bu sistemi iki tənliyi tərəf-tərəfə çıxaq birinci. Məsələn, ikinci tənlikdən birincini çıxaq. Çıxsaq, alınar x kubu çıx y kubu. Üstə gəl 2x çıx 2y. 2y 10 çıx 10 olar 0 bərabərdir. Sağ tərəfdə də y çıxılsın x. Və tənliklərdən birini saxlayaq olduğu kimi. Məsələn, ikinci tənliyi x kubu üstə gəl 2x üstə gəl 10 bərabərdir y. İndi birinci tənlikdə belə islahatlar var, qruplaşdırma eləyir birinci. Burada görür ki, x çıxılsın, x kubu çıxıb, y kubu burada x çıxılsın, y burada da x çıxıb, y var. Ona görə də x çıxılsın, y bir vuruq kimi vuruqlarını ayıraq. Bunu yazaq belə bir şəkildə. X kubu çıxıb, y kubunu vuruqlarını ayırsaq, x çıxılsın, y. X kvadrat üstə gəl x, y üstə gəl y kvadrat. Buradan isə 2-ni çıxardıq mötərizənin xaricinə. 2, x çıxılsın y. Və burada da keçirsək sol tərəfə bu hədləri alınar üstə gəl x çıxılsın y. Bərabərdir 0-a. İndi x çıxıb y-i çıxarda bilərik mötərizənin xaricinə. İkinci tənliyi saxlayaq burada x kubu üstə gəl 2, x üstə gəl 10 bərabər y. Birinci tənlikdən dedik ki, x çıxılsın, y çıxardıq mötərizənin xaricinə. X çıxılsın, y. Birinci həddən qalır x kvadrat üstə gəl x, y üstə gəl y kvadratı. Üstə gəl buradan 2, üstə gəl 1. Bərabər 0-a. Və ikinci tənliyi yenə saxlayaq. X kubu üstə gəl 2, x üstə gəl 10 bərabər y. İndi bu hasilin 0-a bərabər olması üçün birinci tənlikdə vuruqların biri və yaxud da ikisi 0-a bərabər olmalıdır. Deməli, x çıx y 0-a bərabər olmalıdır və yaxud da x kvadratı üstə gəl x, y üstə gəl y kvadratı üstə gəl 3 bərabər 0. Bu tənliklərin ikisindən biri və 10-cu tənliyimizi də bura əlavə edirik. X kubu üstə gəl 2x üstə gəl 10 bərabər y. Belə bir sistem alınır. Birincidən x bərabər y-ə ikinci tənliyi isə ayrıca əlavə edirik, həll edirik bunu. Yəni x kvadratı üstə gəl x, y üstə gəl y kvadratı üstə gəl 3 bərabər 0-a. Bu tənliyi fikir versək, bu tənlik x-a görə kvadrat tənliyidir. Birinci həddi 1-ə bərabərdir, ikinci həddi
emsalı Y ve serbest sette Y potansiyel 3. Bu tenliğin kökler olması için birinci nöbette diskriminasyonu bakalım. Diskriminasyon neyle beraberdi? Kökler var yoksa yok tenliğin. Diskriminantı beraber olan B kvadratı yani Y kvadratı çıksın 4 AC A1'di. C'de Y kvadratı C'de 3. Onlar 4 Y kvadratı çık 12. Yani menfi 3 Y kvadratı çık 12. Bu ifade ise hemşire sıfırdan küçüktü. Çünkü Y kvadratı bu hemşire sıfırdan büyüğüydü. Eğer her iki tarafı menfi 3'e bulsak, menfi 3, onda bu olan sıfırdan küçük. Ve her tarafı da menfi 12 alabilirsek, menfi 12, sırf 3y kvadratı, burada olan menfi 12. Alınır ki, diskriminant menfi 12'den küçüktü. Yani diskriminant menfidir. Demeli bu tenliğin hakiki ədədlərdə kökü yoxdur. Bu boşluqdur. Qalır yeganə x'in y'a beraber olan variantı. Deməli, eğer x, y'a bərabərdirsə, ikinci tənliyimizi de, yəni sonuncu tənliyimizi de buraya əlavə edirik. X kubu, üstəyər 2, x, üstəyər 10, bərabərdir y'a. İndi buradan x'ı, veyahut da y'ı x'la, x'a bərabər olan nəzərə, ikinci tənliyi nəzərə alsaq, alınar x kubu, üstəyər 2, x, üstəyər 10, bərabərdir x'a. Buradan x'ı tapaq. Keçirdik x'ı sol tərəfə. Onda alınar x kubu üstəyər x üstəyər 10 bərabərdir 0'a. Bu tənliyi yüksək dərəcə tənliyin köklərini sərbəst ətdim vurğular arasında axtarmaq lazımdır. Onun vurğuları 1, mənfi 1, 2, mənfi 2, 5, mənfi 5. Bir kökü deyil. Yoxlasaq buradan 1, 1 üstəyər 1 bu olur 0'dan büyük olur. Həmçinin mənfi 1 də kökü deyil. 2, 2 də kökü deyil. Amma mənfi 2, mənfi 2-ni yoxlasaq x bərabərdir mənfi 2, 2-yə. Yoxlasaq bu tənlikdə mənfi 2-nin kubu mənfi 8 çıx 2 üstəyər 10 bərabərdir 0'a. Doğru bərabərdir. Deməli köklərdən biri 2-yə bərabərdir. Yəni əgər bu çox ədədini vurğularına ayırsaq, vurğulardan biri x üstəyər 2 olmalıdır. Bunu nəzərə alıb, bunu vurğularına ayıraq. Deməli, x kubu üstəyər x üstəyər 10 bərabər 0. Bunu vurğularına ayırmaq istəyirik. Bunu yazaq belə bir şəkildə. X kubu, nəzərə x üstəyər 2 almaq üçün, bunu yazaq x kubu üstəyər 8 yazaq. Üstəyər x və yerdə qalan 2-ni də buraya əlavə edirik. Bunlar cəmi nəticədə 10'a bərabər olur. Onda bərabər olar bu 0'a. İndi buradan x kubu üstəyər 8'i kubların cəmi olduğuna görə vurğularına ayırsaq x üstəyər 2 vurulsun x kvadratı çıx 2x üstəyər 2'nin kvadratı 4 və üstəyər x üstəyər 2 bərabərdir 0'a. İndi x üstəyər 2-nin mötərizə xaricini çıxarsaq, x üstəyər 2 birinci həddən qalır x kvadratı çıx 2x üstəyər 4 üstəyər 1 bərabərdir 0'a. Buradan birinci hasilin 0'a bərabər olması üçün ya hər biri 0'a bərabər olmalı ya da biri vurğulardan biri 0'a bərabər olmalı. Deməli alınar x üstəyər 2 bərabər 0'a yaxud da x kvadratı çıx 2x üstəyər 5 bərabər 0'a. Birincidən x bərabərdir mənfi 2. İkincinin isə bu tənliyin kökləri yoxdur. Çünki vurğularına ayırsaq bunu, tam kvadratı ayırsaq, x çıxsın 1'in kvadratı üstəyər bu 4'ə bərabər. Üstəyər 4 bərabər 0'a. İkinci tənlikdən bu, demək olar ki, sıfırdan həmişə fərqlidir. Çünki x çıxsın 1'in kvadratı bu həmişə sıfırdan böyükdür. Böyük bərabərdir. Hər iki tərəfə 4 əlavə eləsək, üstəyər 4, burada da alınan 4. Yəni bizim tənliyin sol tərəfini ifadə həmişə 4'dən böyükdür. Yəni sıfıra bərabər deyil. Deməli, bu ikinci tənliyin kökləri olur boşluqlu. Qalır yeganə x bərabər mənfi 2.
Bu olur bizim tenliğin kökleri, kökü. Eğer video hoşunuza geldiyse videonu beğenip paylaşmanızı, like etmenizi ve video hakkında bir neçe söz şerhlerde yazmanızı xahiş edirəm.